chiama mira yo la pianfera mira sì. Vamos lei io, vamos lei io. Perché mi vira giù la pianfera vira sì. Vamos lei io, vamos lei io. Perché mi vira giù la pianfera vira sì. Vamos lei io, vamos lei io. Perché mi vira giù la pianfera. Keyfi Dem Grupe. Keyif oldu olmadı ağlı başlı. Keyfinizi kaynasa salcaylar. Her vaxtınız xeyir, hoş gelmişsiniz. Ve... Ozan Əhmədov. Ya sen mənim başka cür edildin axı əvvəlcə. Yaxşı, Qazaqlı balası. Ay sağ ol, Ozan Qazaqlı da. Mən niyə görə onu soruşmak istedim? Mənim çok maraqlıdır ki, İspanya və Qazaq... Vəhdət təşkil edirdi. Vəhdət. Bugündən etibarən. Bəli. Real şəhəriyle Qazaq şəhəri qardaşlaşmış şəhərdir. Sənin hesabı var. Soruşsalar elə deyəcək də. İnşallah. Mütləq elə də danışarıq. Problem i̇nşallah. Yoxdur. Və birazdan inşallah yerə gəlmişsə o səs Türkiyəyə gedirsən. İnşallah. İspaniyadan keçmək şərti ilə. Metro çəkiblər İspaniyadan Qazağa, Qazaqdan keçəz Qruziyadan. Gürcüstan. Deməli Qazaq Gürcüstan. Düşürsən birbaşa Qara dənizin altına. Ah, sən yeni xətt çəkirsən. Bakı Tiflis Ceyhan var idi. Tikirsən deməli Qazaq Gürcüstan, Türkiyə, İspanya və sonra artıq yenə də Türkiyə. Bəli. Allah xeyir versin, mən başqa nə deyə bilərəm. Maşallah, belə də. FMS Madaya Agentliyi bugün nə bizim studiyamızdadırlar və hər vaxtınız sizin də xeyir, xoş gəlmişsiniz. Deməli, bizim əslində qalsa çox maraqlı xəbərlərimiz var, hələ o barədən artacaq. Amma aydın məsələdə istər modelyerlər, oxuyan modelyerlər olsun, istər oxuyan oxuyanlar olsun, problem yoxdur. Amma hər birimiz 100% dəqiq. Facebook'da varıq, Instagram'da varıq. Və dərd orasındadır ki, hara orada girirsən, gir, fərq eləməz. Orada həmişə bəd xəbərləri görsən də partladı, yandı, dağıldı, söküldü, nə bilim, nə oldu, nə oldu, nə oldu. Və əslinə qalsa, hər bir xəbərdə plus tapmaq olar. Bu mümkündür. Və gəlin yoxlayaq, problem yoxdur. Deməli, biz sadəcə olaraq oxumuş xəbərlər və təqdim edirik. Belə işlə, məsəl üçün, Praqada bir ailənin gözü qarşısında özü baxa-baxa, qaz sızması nəticəsində evi və maşını birdən yanıb. Amma bu pis xəbər deyil. Deyə bilərəm niyə? İş arasındadır ki, həmin o ailə özünü itirməyib, evi yana-yana, evinin yanında selfie çəkdirib və çox qısa bir vaxt ərzində 1,5 milyon like yığıb Instagramda. Bu nə pis xəbərdir? Allah xəbərdir, olsun. 1,5 milyon Instagramda like, bu mümkün deyil. Azərbaycan futbol çempionatında oyunçu hakimi söylediğinə görə 400 manat cərimələnib. Əslində qalsa bu pis xəbər deyil. Əgər təsəvvür edin, hər söylediğinə görə, hakimlərə hər dəfə söylediğinə görə, hər futbolçu 400 manat cərimə olunsa və bu pulların hamısı federasiyaya keçsə, onu təsəvvür edin ki, artıq bir ildən sonra klubların birinə də sponsor lazım deyil. Sadəcə olaraq futbol federasiyası özü klubların sponsoru ola bilər. Axtarmayacaqlar da. Rio de Janeiro'da. Deməli, dəniz sahilində yelkənli qayıq yarışı zamanı dənizdən üstündə Çeliabinskanın tanınmayan bir rock qrupunun döyməsi olan ayaq tapılıb. Əslində, əla xəbərdir. İndi həmin o Çeliabinsk qrupu çox gözəl bilir ki, onları hətta Rio de Janeiro'da fanatları var, qulaq asırdılar. Nəsiz ayaq tapılıb? Bax, beləcə xəbərlər və ona görə də hər xəbərdə bir nəsə bir yenilik, nəsə bir maraqlı məqam mütləq axtarıb tapmaq lazımdır və biz də çalışdıq ki, onları tapaq. Birazdan düzdür, qonaqlarımız gəlməli və qonaqlarımızla bizim çox maraqlı söhbətimiz olacaq. Amma əbəs yerə Ozan müəllimlə mən soruşmadım ki, məhz o səs... Yeri gəlmişək, orada neçənci mərhələsən? O səs Türkiyə gedirəm, bir həftə, iki həftə. Ha, siftəsini eləyəcək sonra. Qrupla bir yerdə yoxsa tək başına? Tək. Qrupla o səs Türkiyə. Egoist. Get, amma hər halda uğur olsun sənə. Veriliş gedir. Və nə edir veriliş? Çəkiliş gedir. Və nə edir? Qadan alın, təzdən başlayın. Və indi artıq bizim qonaqlarımızı dəvət eləmək istəyirəm studiyamıza gəlsinlər və onlarla da müəyyən məqamlardan mütləq danışacaq. Söhbət gedir. Məşhur Kamil Zeynallıdan, Söhbət Məşkidən gedir. Və aktrisa Gülzar xanım Əşrəfova. Buyurun. Cantare, nel blu, dipinto di blu, felice di stare lassù.
Gülzar Hanım ve Kamil, her vaxtınız xeyir, hoş gelmişsiniz. Çok sağ olun, her vaxtınız xeyir olsun. Şükür. Kamil, salamatçılıq da yaşayın. Sağ şükür Allah'a. Laf yaxşı. Siz yaxşı olasınız. Soruşmaq istedim ki, dərhal musiqi ilə Aron necədir, ama dərhal da yadıma saldım ki, yox, musiqi ilə Aron yaxşıdır, ama bunun başka bir tərəfi var. Səhərdən axşama kimi zalda musiqayla, musiqayla məşğul. Bilirəm, bilirəm, əzbərləmişəm artıq olan hamısı. Mən hətta bilirəm, hansı musiqinin dalınca nə gələcək orada. Siyahını da deyə bilərəm. Amma iş arasındadır ki, Keyfi Dəm qrupuna bizim qonaqlarımız bir çağırış atıb. Sözün əsl mənasında ki, bəs biz hər ikimiz, yəni söhbət Gülzar xanım və Kamil Zeynalından gedir, siz gitaraçılardan güclüdür. Bəli. Bəli. Ona görə bugün məhz 3 gitaraçı çağırmışıq, 2 yox. Ki siz onlardan daha güclü olasınız. Deməli, söhbət nədən gedir? Məhz Megafon Əyləncə Mərkəzi minnətdarlığımızı bildiririk həmin o sürətin yaranmasına kömək göstərdiklərinə görə. Məşhur bir rock kompozisiya var ki, həmin o rock kompozisiyanı bu iki nəfər ifa edib. Həqiqətən. Buyurun, baxa bilərsiniz. Belə, indi 3 gitaraçı bu iki nəfərə cavab verə bilər ya yox? Azərbaycanımızda gözəl gitaristlər var. Yani güclə cavab verə bilməli, yəni qol gücü ilə. Amma yo, gitar ilə... məsələ. Mən gitar ilə deyirəm, cavab verə bilərsiz ya, amma bu dəqiqə. Elə mən tək də cavab verə aparatı xarab eləmişik orada, xəbərim var. Tək cavab verə bilərsən, buyur. Yəni, mən elədiyimi qardaş da eləyəcək, yəni Kamil qardaşımız. Sən Kamil elədiyini elə, o zaman sən... El amor harto corazón de ilusado. Bravo. İndi mən başqa bir sual verim. Hansı idman hərəkəti sən elədiyini Ozan eləyə bilər? Bax, əsas odur. Məsələn 120-130 kilonu bir dəfə. Ya da əlbəttə ki, yox, ona aid deyil də, Ozana aid deyil. Ən yaxşı hər özü ilə məşğul olsun. Onda da yaxşı. Laf yaxşı, düz, razıyam. İndi keçirik reklamlara. Reklamlardan sonra isə Kamil və Gülzar xanım. Hələ nələr eləyəcək, tələsməyə dəyməz və hər halda Kamilin də deyəcəyi bir söz var. Onu mütləq eşitirsiniz, söhbət nədən gedir, heç tələsməyin. Getdik. Ona görə düz saxtadır da. Barmaqlarımı dəyişə bilərəm. Yox, qətiyyət, dəyişə bilərsən. Bax, gördüm. O cücələr, o da sən. Mənə lazım deyirsən. Sevirəm səni mən, ömrümün baharı kimi. Todo bien? Hay. ¿Cómo estás? Todo bien?
Домик имел и холсты. Небо загрустив, наклонилось в сумерки укутав дома. Böyle, Kamil ve Yüzel Xan bugünlerin bizim qonaqlarımızdır. Artık salam mələyküm elədiyik. Hər bir məqamı tutduq və iş arasındadır ki, Kamilin musiqisi kimin xoşuna gəlmirsə, onlara da bir cavabı var. Ona da baxa bilərik. Buyurun. Bəlkə mənə kitara ifam kimsə xoşuna gəlməyə bilər. Amma işim budur. Ondan sonra mənə də gəlir ki, artıq hamı demək ki, bəli, Kamilin hər bir musiqisi bizim xoşumuza gəlir. Təbii ki. Polunu vurdum. Maestro, ayaq üstü alqışlayıram mən o kompozisiyanı, başqa bir variantım yoxdur. Polunu vurdum, bütün işıqlar yandamız orada. Yanmalıydı da, elə. Qonşu evinə gəlib girmişdi işıqlar. Hə, orada qonşular var. Qonşular da var. Amma, Yüzel xan, bəli. Mənə maraqlı məqamlardan hər biri nədir? Buyurun. Sizin belə gözəl formada qalmağınızın səbəbi? Mən bütün gün idmanla yuxarı müəllim. Bütün gün idman spor zaldayam. Kamil də onu təsdiqləyər. Bütün məşq, idman. Aparatları xarab. Qaz aparatı götürüb qazır belində. Hə, deyəmir, orada oluram bütün günü. Məşq edirəm, bütün gün idman zalı. Figuranda onu idmana borcuyam. Yəni, saxlamağıma belə. Belə formada qalmağıma, bəli, bəli. Ancaq idman. Hər gün. Hər gün, hə, hər gün. İdmandan qabaq da, diyetasında saxlayıb. Hə, diyetada. Hər səhər xaş, gün orta dolma, axşam aş. Kömək eləyir ağırlığı. Yox da, yəni, hüngülbari olar hərdən olmalıdır ki, enerji itirirəm axı. Enerji, bunun əlinə düşdüm. Bax, belə gözəl figuranı saxlamaq üçün, bizim model xanımlarımız var burada. Çox həddən artıq arıqlar, ataları çox gözəl məsəli var, o arıq insanlarla bağlı. Amma hər halda bu xanımlara gözəl sizin figuranın sahibəsi olmaq üçün nə eləmək lazımdır? Burada əgər mümkünsə tələbəmlə gəlmişəm. Bu qız məni öldürüb İlqar müəllim. Tələbə müəllim? Hə, tələbə bəli. Tələbə məni bitərilib. Qızın nə figurası var, nə bir şey. Öldürəm, ay qız bunu əyil, belə dur gülən. İdman edirəm, ölmürəm ki. İndi gəlib, əgər imkan varsa, gəlsin çağırım uşaq qızı bura. Ay Günel. Günel xanım, siz tələbəyiniz. Günel xanım, dur bura, mənim tələbəmdir. Günel xanım, alqışlarınıza dəvət edirik. Bir alqışının gəlsində bu. Nə figura var, nə bir şey var. Çək olaq. Çək, çək. Bax, yalan deyirəm, baxın da. Mən sadəcə olaraq eynəyi çıxartmaq istəyirəm. Hə? Hə. Durum, sizi bir-iki nənə projeyini görsədim ona. Hə, idmanları görsədim, mütləq necə. Bu mənim əlmimdir, mən də bunu tələb məlim. Onu mən inanaram ki, bəli, Kamil də maşallah. Buyurun, hə. Keç burağız, keç burağız. Dedim bana da ben de. Gel keç bura, bura keç. Ne öğretmiştim sənə? Ne öğretmiştim? Daha burada adamlar var, mən hər şey açmaq arda bilmirəm. Hə, sağ ol. Ay, sağ ol. O bilir sizdə nə üçün də bu projnəyini? Yox, mən aradan bəndim. O şeydə daha uşaq... Uşaq, hə. Hə, hə, sol. Oranı yəni ki, belə, hə. Ağız əyil də, fikir verir. Bəh, bəh. Ona görə düz saxtadır da. Düz saxtadır. Mənə kim qız bu, gələ. Qadın belə olar, hə? Qadın dediyim, figura belə olar. Kürəyinizi qaşıyım, mən xaric edirəm. Mən daha uşaq, o şeyi ona keçəcəm. Hə, keç bura. Bax onda buna, bunda figura var. Ölürəm, bütün gün qırğındır sporcu alda. Amma bunu öyrətməkdə ölürəm. Bəlkə tənbəlliyə eləyir, istəmir eşit eləsin, ona görə eləsin. Ağız o bir dənə, əyil dur, o bir dənə başqa idman var idi, sonra onu bir dənə göstər. Az öyrətmişdim mi sənə? Fikir verir, mənə daha burada... Utanır. Mən daha eləyə bilmirəm, oturub dura bilmirəm, sən daha yekə qızsan. Həli, bax, bax, bax. Aha. Hə, bu da uşaq, o da İlqar müəllim də. Fər halda, bir döşəməmiz gəlib və döşəmə üstündə mənə Günel xanım özü də göstərə bilər ki, nələr eləmək lazımdır ki, belə figurasız olasın. Günel xanım, buyurun. Keç bura. Fikir verir, fikir verir. Bu qız mənə çərlədi bir, uzan bura. Uzan, göstər. Nə öyrətmişdim sən o günləri? Hə, aha, bax. Görürsən, tərpənə bilmirik. Qətiyyən, qətiyyən. Nə qədər orada tırnaşının dalına yemək çıxar yer, yemək çıxar yer. Belə maşallah, belə bazburutda olmaq üçün lazımdır. Hə, hə, bu belə, hə də bir... Qısa
Soruşdum da mən sadəcə olaraq da. Yox, həqiqə. Ağız nə oldu? İdmanda da belə edir bu. Ona görə. Kimə presilir oturur ayıb olam. Kamil elə məni öldürür, arıqla. Buna bax elə. Yox, arıqlama. Yörəsli qızdır, çavan qızsan, bir hərəkət elə bir görən olar, beynin olar. O birisini elə qaldırır, bir şey edin. Ay, maşallah, bax, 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 belə. Buna geri başın üstü diyanasın, buydum ailəsin. Aha, ancaq olur. Ancaq belə gestapa kimi. Diyanırsan, bax, bu qız, bax, ərinci idi, ərinci. Ay, maşallah. Deməli, bu hərəkətlər eləsə, minimum 120-130 kilomuz nağd var. Təxmini də, təxmini də, elə bir üzülürsən də ayaq üstə. Yaxşı, problem deyil. Mən minnətdaraq, çox özünə hayır ki, öz sirrinizi başa saldınız bizə. Geçir otursunda da yoruldunuz. Və mən istəyərdim ki, Gülay xanım çox əziyyət çəkdiyinə getməyin hər halda, bəli, mütləq. Və Nicat, zəhmət olmasa. Gəlin. Mənə elə gəl ki, Nicat da sizin tələbə özü olmalıdır. Nicat, abi, Nicat gələrsin, nömrəni verəcəm. Mütləq. Yox, məndə oğlan nömrələri olmur, mən təəssüf edirəm. Əbi, onun nömrəsini sonra götürərəm, mən buraya mənə ufacını inəyirəm. Mütləq. Zəifliyib uşaq, bu kişxaylaqız buz burutdu olanı, tökürürlər ayaqsı böyle şey. Minimum 140. Minimum. Yeri gedib gülbə aldın, yeri çox soğuk, yer otur. Səni orada da aşıq eləmələ, hələ yaxşı-yaxşı eləmədün. Keç ora. Kamil əslində görürdü, Kamil elə gəlcək. Kamil, Kamilin gücü mənə çatır hələ. Kamil məni öldürür hələ. Yox, əgər onun gücü sizə çatırsa, deməli, Kamil çox güclü bir insandır. Ay, son gücüm var. Yaxşı. Yox, onda o güclüdür. Amma Kamilin nə qədər güclü olduğunu mənə də yoxlamaq istəyirəm. Çox bir sadə formada Kamil nə qədər güclüdür. Yaxşı. Nə dərəcədə güclü olduğunu mən bilirəm. Mən deyəmərəm. Amma nə dərəcədə güclüdür, bax, onu yoxlamaq lazımdır. Və Kamili hər dəfə zalda görəndə mən başa düşürəm ki, bəli, bu insana gəlib çatmağa elə... Siz artıq keçmişsiniz, mənə elə ona çatmağa bir xeyir. Hə, düzdür, mən o şey, hə, onun neçə öldüm bu tələbəsiyyə Kürəyə ümumiyyətlə onun saya gəlmir, ayağa saya gəlmir. Amma, tələsmə. Maksimum 5 kilodur burada. Maksimum 5 kilodur. Buyur zəhmət olmasa, bu 5 kilonu. Ayo, elə dur. Otur, əyləş, problem dur. Orta parmağını irəli uzadı ki, aha. İndi saxla belə bir söhbət edəcək. Qoy qalıb. Qoy qalın. Vay, zaman yerdə axıq. Qoy qalın. Baxdın. Əvvələn şəhə. Necəsən, vəziyyətin necə? Sağ ol, salamazsın, sizdə nə var? Hər şey qaydasındadır. Hə? İşdə gedir də hər şeydə, problem yoxdur. Bir dənə abid edilməmişəm, biraz ona görə. Azıq çörək yiyirəm. Ona görə əsəbədi biraz. Və bir qaydə olaraq nə çörək yiyirsən sabah? Yiyəndə nədən? Hər şey. Hər şey məsələn, nə? Yemək bir də, adı yemək olan hər şey. Adı yemək olan hər şey. Qida hər şey. Qidanın hər bir variantını. Çox gözəl, yaxşı. Bəs demirlər ki, ay Kamil, bir diyan saxla, onu yemək olmaz, bunu yemək olmaz. Bu idman da axı. Yox, əksinə gücünlə ağırla məşq edirik, ona görə yaxşı qida qəbul eləmək lazımdır. Yaxşı qidalanmalısan ki, orta barmağın güclü olsun, ipi saxlamaq. Aha, aydındır. Və mən belə başa düşürəm ki, əgər sən hər şey yiyirsənsə, orta barmaq sənə çox güclüdür. Çox, çox, deyil, hiss olunmur. Yox, qətiyyəm, mən başa düşürəm ki, düz saxlamışsan və ona görə də mənə çox malı ki, sən bunu nə qədər saxlayacaqsan, ona görə biz söhbət edirik sadəcə olaraq. Bu yaxınlarda, misal üçün, sənin üçün çox maraqlı hadisələrdən nə baş verib? İdman zanına gəlib gedənlərdən? Bu yaxınlarda maraqlı bir hadisə olub ki, ilk dəfə xaç yemişəm bu şeydə, qış sezonunda. Artıq siftəsini elədim. Hə, siftəsini elədim. Dözə bilmədim. Yox, dözəmədim. Getmişdik, müəllim tələbə getdi, yedik. Sınıxıb bir əsə. Üzülmüşdüm, ayaq üstə. Dedim, belə də olmaz da, ay mənim. Bir dəfə neçə kasa xaş getdi səndə? Bir, üç. Açmaqar mənşəyə. Üç kasa xaş. Üç kasa xaş yemişik, bəli. Sarımsağı, sirkəsi. Hamısı, hamısı içində. Hamısı qara çörəyi, barmaqlarımı dəyişə bilərəm. Yox, qətiyyət, dəyişə bilərsə. Bak, gördüm, bak, gördüm. Yox, qoy qalıb da. Yerə varmadım ki. Saxla, da saxla. Yox, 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 düz saxla, düz saxla. Barmağım yazıqdır. Qaldır, qaldır, güc ver, qazan. Qazanım? Bırax, bırax da, bırax, eybi yox. Yəni, indi bundan artıq nə istəsən, artıq danışmaq da olar, yemək də olar. Mən başa işləm ki, həqiqətən də çox çətindir. Hə, aydındır. Efirdə illaxta çox görürsən, və illaxta pis olur. Kinolar, seriallar, teatr və s. və ilaxır. Bütün bunların hamısı ilə bağlı. İndi vəziyyət sizdə nə yerdədir? Nə edirsiniz? Şükür Allaha, hələ ki, yəni bir serial yoxdur, təklif yoxdur. Mən özüm Suraxan rayonunda yerləşəm, Sətər Baxuzadənin Mədənət Sarayının bədi rəhbəriyəm, orada çalışıram. Sözə qulaq asırlar. Hələ ki də. Hələ ki, hə. Yolu gedirik bir-birimizlə, kollektivimiz çox mehribandır, yaxşıdır. Hələ ki, oradayam. Təklif də gəlsə bir... Yaxşı, onlarla necə işləyirsiniz? Mənə çox maraqlıdır. Belə ki, zabitə ilə yoxsa həmin o zarafa? Yox, məndə zabitə var.
Hele yoktu. Hərdən mənim iş yoldaşlarım deyir ki, siz ağlayanda da gözləriniz gülür. Bu qəribədir. Hərdən bir hislənirəm, sırası o üzümdə o ciddiyyət yoxdur da. Yəni ki, o gülüş hər şeyə. İşçiləriniz ağladılar sizə. Yox, mən hərdən özüm indi baxmadan indi olur adam hərdən bir belə. Olur da qara gözlərinə doyunca baxım. Hə. Onda da yəni gözlərim içi gülür. Amma sizdə yəni ki, o yoxdur da o. Necə deyirlər? Pasta üzümüzə gülüş var. Mən həmişə arzum olub ki, faciəvi rol oynayım. Məsələn, belə dramatik rol oynayım. Bir ana rolu, bir nəsə ağlamaq, saç yolda yıxılmaq, durmaq. Amma həmişə mənə deyirlər ki, səndə o yoxdur. Yəni içəri girən kimi sənin zritil üzvü görən kimi bir söz getdi özündən. Yəni gülüş o, səndə o ciddiyyət yoxdur üzündə ki, o sənin ağlamağı oynayasa. Amma həmişə arzum odur ki, yəni belə bir dramatik mən bir rol. Mən sizin arzunuzun həyata keçirilməsi üçün ideal bir şərait yaratmaq istəyirəm. Vay, buyurun, nədir o adı? Bax, hansı bir faciəvi qadın rolunun bir monologumu deyin və yaxud da ki, bir hissəsi var, yadınızdadır və yaxud da ki, oynaya bilərsiniz onu. Mən, yəni, məsəl üçün. O vaxtı mən universitetə hazırlaşandı, İnsanət Universitetinə. Şıxəli Qurbanovun Sənsiz. Sənsizdən monolog hazırlamışdım, o monologu. Düz onu müəllim mənim məşqiləndi. Orada yəqin ki, əsərdən məlumatınız vardır. Bilirsiniz ki, yəni sürgür olunur, 18 ildən sonra bəraət verilir. Aha. Yəni mənə o müəllim deyəndə mən deyirəm, üzr istəyirəm. Deyirəm, mənim məşq yoldaşım ölüb, mən onu o çatdıra bilmərəm. Deyir, sən gələcəyin aktrisi olacaqsan. Yəni geri hər aktrisanın başına gəlsin. Monolog yazınızdadır. Monolog belə. No, hər halda bir balaca improvizasiya deyirəm. Balaca bir şey. Əla, əla, əla. Deməli belə. Çox gözəl və sadə bir şərtimiz var. Aha, buyurun. Siz bunu bütün əlvizdən saxlaya bilərsiniz. Aha. Problem deyil. Ya da ki, onu eləyə bilərsiniz. Düz saxlayaraq aha. Həmin o obrazı canlandırmaq lazımdır. Oy, yaman yerdə aşamadıq. Onda daha çox emosional alınar bu, nəinki belə adi formada. Bütün əllə saxlaya bilərsiniz. Ayaq üstü də belə diyana bilərsiniz, aha. Problem deyil. Buyurun mərkəzə. Mərkəzə, vay, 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 vay. Sağ əllə. Aha. Aha. Hazır olanda mənə deyim, mən bıraxım. Aha. Bu əlvizdə belə və o rolu oynamalısınız. Rol təxmini yadımda deyil. İmprovizasiya. Amma istəyirsə, mən sizə o yerin başqa bir... Faciəvi. Faciəvi. Emosiya. Mən bilsəydim, o hazırlaşıb gələrdim. İki əllə bir yerdə də olar, problem yoxdur. Hə, yəni, bir əllə, hiç bu. Hə, hazırsınız. Yox, siz hazır olanda mən bıraxacağım, narahat olmayın. Faciəvi bir musiqi. Faciəvi bir musiqi. Bu, mən, İlqar müəllim, verişimizin ilk sezonda açılışdır. Yəni ki, faciəvi ilə başlamayaq. Bir dənə qəşəng bir təmsil deyim sizin üçün. Təmsil, bəli. Əlbizdə. Olsun. Laf yaxşı. Olsun. Mən bıraxacağım, narahatım. Hazırsınız. Hazıram. Buyurun, get düz. Aha. Başlayın. Mən? Siz? Bir figan xoruz, gözləri mərcan xoruz. Xırmanda şən yaşardı, özgə cəlalı vardı. Əl uzanır qabağa. Çinçin fərəni görəcək, dedi qəşəng, sən qəşəng. Fərələrin gözəli, əl uzanır qabağa. Şirin, məzəli. Gəl sən mənim yarım ol. Sevimli dildarım ol, çil fərə, avaz ilə, qaqıldadı naz ilə, kipriklərini süzərə, dodağını büzərək, dedi eşitmişəm mən, əlinizi dəyişmirsiniz, dedi eşitmişəm mən, arvadın var, evlisən, xoruz dedi yox fərə, uyma yalan sözlərə, and içirəm ay gülüm, lap subayam sevgilim, əlim düz olsun qurban olum mən sənə, bir xırmala gəlsənə, fərə gəldi xırmana, xoruz yanaşdı ona. Əlim qalxdı arsmana. Fərəhləndi, sevindi, dedi xoşbəxt dəmindi. Cücələrlə qəfildən çıxdı onun arvadı. İz gözün cırmaqladı, onu biyabır etdi. Xoruz çıxdı özündən, şimşək çaxdı gözündən. Dedi, ləkər, sən ləkər, itil buradan, ey məcər, daha uşaq mümkündür, o cücələr, o da sən, mənə lazım deyirsən, bəsdir bunca qalmaqam, alimeşi, məndən al. Əziyyətdən sonra Gülzar xan, mən sizi gülsüz qoya bilmərəm. Gör necə oğlanın əlinə qıralı sənə. Valla. Bax, hey, bax, hey. Hər, hər. Siz qədər olmasalar da. Gördük sizi qədər. Sənə lazım idi bu söz axşam axşam. Çay, dayım, çay. Mən də bugün mənə saxlamaq olmazlar. Vəssalam. Ay, çox sağ olun. Ay, minnətdaram. Çox sağ olun, var olun. Ümid edirəm ki, bundan sonra qolunuz işləyəcək yaxın bir yaxın. Yəqin ki, yəqin ki də. Daha indi neyini? Qoldan əsas başdır. Biz gələ çox məşqiliyik, mənə şey olmaz ha. Xaş mövsümü artıq həqiqətən də yaxınlaşıb. Çox təhlükəli bir periyoddur düzünə qalsa və başa düşürəm. Amma hər halda qışda
Düz deyirlər ki, daha çox çəki yığmaq lazımdır da. Yox, niyə ki yığmayaq? İndi baxmayın, kimsə nəhayət ki 120-yə düşüb, kimsə indi 77-yə düşüb. Niyə ki indi bu artmasın bu qış mövsümündə. Amma xaş nəzərə alaraq, xaşı yox, xəncəli. Hər şey insan öz nəfsindən asılıdır. Onsuz da kökəlmək, darıxlamadır 70% pərizdir. Yeməyinə fikir versən, dəqiqdir. Amma fikir vermək olmur, xava soyuqdur. Mən deyirəm də, bax, xaşı da yeməliyik. Xəmir bu xəngalı var, xaşı var. Bütün bunların hamısı var. Valla, belə götür, 3 günlük dünyadır. İyi geçsin, yeməyini iyi, məşqini elə. Bu 4 günü sən hara elədin? 4-cü günü bir yerdən bundan, biz yerdən məşq edin. Yəni 4-cü nəzərə almırıq da biz, çünki o günü, həmin günü... Həftənin 4 günü. 4 günü də, yəni belə də. Yəni 4 günü ancaq yiyib içməkdir də, yəni 3 gün məşq edirik, sonra da... Sonra xarşlar, nəsə xingalcad. O arıqlayanda o düzgün də deyil ki, ağzının dadını itirmək üçün heç bir yeməyə yeməyəsən, ay fikir verir, bunu istəmirəm. Yə, mən bu uşaqlara baxıram, mənim belə fantastik. Uşaqlar babşı hava ilə dolanırlar yəqin. Valla. Babşı çörək yiyir. Çörək havaya batırıb yiyirlər. Yaxşı, çörək yiyir. Gördüyün, çörək havaya batırıb yiyirlər. Hə, o da var. O da mümkündür. Mənim düzdür, nə deyirsə o düzdür. Amma hər bir halda, mən başa düşdüm nə eləmək lazımdır, deməli, yemək lazımdır və sonra gəlirsən, yava, sən... Çıxardırıq. Hə, məhv edirsən bizi, sözün yaxşı mənasında. Minnətdaram sizə gəldiyimizə görə. Allah can sağlığı versin və həqiqətən də nə dərəcədə dözümlü olduğunuzu gördüm. Gülzar xanım Məşəhov və Kamil Zeynalı bugün bizim qonağımız idi. Birazdan bizim daha bir qonağımız var ki, onunla da görüşə biləcək və onun da başına nə işlər gələcək, heç tələsmək deməz. Bu əsrədə mən Edelweiss Gül Salonuna xüsusi minnətdarlığımı bildirmək istəyirəm bizim xanımlara gözəl gül dəstələri təqdim etdiklərinə görə. Həqiqətən gözəl fikirdir. Çox sağ olsunlar. Qışda sizə uğurlar. Çox sağ olun. Buyurun. Nossa, nossa, así você me mata. Ay, o Sérgio pego, ay, ay, o Sérgio pego. Delícia, delícia, así você me mata. Ay, o Sérgio pego, ay, ay, o Sérgio pego. Sábado na balada, a galera começou a dançar. E passou a menina mais linda. Tomei coragem, a cama sem a falar. Ay, sani menen, meni senden. Eyleyen ölsün, nenen baban ölsün. Ay, sosal oğlu. Nossa, nossa, así você me mata. Ay, o Sérgio pego, ay, ay, o Sérgio pego. Delícia, delícia, así você me mata. Nənəylə babada nə işin var, qoy qalıblar yaşayırlarda. Keçək reklamlara, reklamlardan sonra isə Abbas Bağırov bizim qonağımızdır. Getdi! Hi. ¿Cómo estás? ¿Todo bien? Домик и мель, и холсты. Небо за грустив наклонилось. В сумерки укутав дома. Belə, çox sadə bir formada reggae yaxın üslubu idi, yoxsa reggae-in özü idi? Reggae-in özü idi. Özü idi. Yaxşı ki, Bob Marley bunu eşitmədi. Deməli, belə, davam edirik indi. İndi amma bizim Jose Bernardo, Jose Bernardo belə qərara gəldi ki, bəs mənə narahat eləməyin, mənə toxunmayın, mən özüm sizin üçün çox gözəl bir rubrika hazırlamışam və inanın mənə bu rubrikanı görsəz, vəssalam, hayıl-mayıl ola bilərsiniz. Bizdə problem yoxdur.
inandıq. Yenə də birinci, ikinci dəfə deyir, bu növbəti neçənci dəfədirsə inandıq ona və belə qərara gəldik ki, bəli, bunu geyindirib, keçindirib, Elatusdan geyindirdik, keçindirdik. Göndərdik ki, get. Get sürət hazırla. Görək nə hazırlayıb. Elədim ki, həqiqətən də Xoseni ümumiyyətlə nəzarətsiz saxlamaq olmaz və inanmaq olmaz. Mən bir şeyi başa düşə bilmədim. Bu Xose biz ümumiyyətlə demişdik ki, rubrika çəksin, video süjeti hazırlasın və hazırlayacağı video süjeti bizə təqdim eləsin. Bu adama mənə elə gəlir ki, sadəcə olaraq Elatusdan kostyum lazım idi. Başqa işlə. Və o da deyəsən qazandı. Eyb yox, eyb yox Xose, halaldır, heç problem yoxdur. Serxan, bizim Xoseni model kimi görürsüz ya yox. Bax o da maşallah onun da 40 ayaq üstə çıxır. Onu da maşallah gözləyməsin. Yanına külək keçən kimi yoxa çıxa bilər o. İspaniyada bir də peyda ola bilər. Olar. Olar. Olar çünki bir gözmüncüğü olsun da bu qədər uşaqların arasında. Bilirsiniz nə dedi? Fişka deyilən bir şey var da. Onun fişkası onun rəngindədir. Azərbaycanca fişkə. Fişkə. Onun rəngindədir. Yəni seçilirsə o artıq yaxşıdır. Onun model kimi yox, foto model kimi olar. Mən bir vaxt ikən fotoqraf sənətdən yələnmişdim. Ona görə onu bir foto model kimi görürəm və çəkə bilərəm onu. Fotosesiya ilə bilərəm onu. Amma Xoseni çəkmək istəyirəm. Ki tanımarsınız Xoseni. Mən indi başa düşürəm ki, siz niyə görə fotoqrafiya ilə məşğul olmursunuz? Çünki Xoseni çəkmək üçün diafragmanı çox açmaq lazımdır. Onu da şey eləyə bilmədiniz, mən belə başa düşdüm. İşığı biraz çox vermək lazım. Aha, işıq da o qədər işığınız yox idi. Məndə var, mən eləyə bilərəm. Amma Xoseni ağarda bilmədiniz də dərd arasındadır. Photoshop var da həyatda. Onun da gücü çatmaz, mən sizi tam əmin eləyirəm. İnanın ki, o Azərbaycan dilində danışanda elə o rəngi də gözü adamın gözündən gedir ki, necə danışır gözəl bizim Azərbaycan dilimizdə. Azərbaycanlıdır. Fəxr eləyir, sevinir. Bu adam Azərbaycanlıdır. Mən bilməm, niyə ona deyirlər o kubanı. Siz çox da ki, ağların içində oturmuşsunuz. Bizə baxın. Biz bəyəm... Biz bir ton tündüyü də, Xosedən bir ton açıqıq. Amma hər halda mən istəyirəm daha bir qonağımızı çağırırım ki, o da bizi ilə həm də həm rəngdir. Düzdür, mən ona həm səs olmasam da o mənlə həm rəngdir. Söhbət Abbas Bağırovdan gelir. Buyurun. Saatın yanında ben görmüştüm seni sevgili. Seni bu kadar seveceğimden özüm habersiz idim. Bilirim haberin yoktu benim bu hislerimden. Aktardım nece seni Bakı küçesinde. Bilirim haberin yoktu benim hislerimden. Aktardım nece seni Bakı küçesinde. Bildim hem sevirem, eminem öz hislerimden. Seni ben tapmışken nece bırakım hislerimden.
axtardım necə səni Bakı küçəsində. Bilirəm, xəbərin yoxdur mənim bu hisslərimdə. Axtardım necə səni Bakı küçəsində. Limanda gözləyir bizi Bakının kilavarı da Saat 12-ni vurana kimi Olaq saatın altında Bilirəm Xəbərin yoxdur mənim bu hisslərimlə Axtardım necə Səni Bakı küçəsində Bilirəm Xəbərin yoxdur mənim bu hisslərimdən Axtardım necə səni Bakı küçəsində İndi mən sevirəm Əminəm öz hisslərimdən Səni mən tapmışkən Necə buraxım əlimdən Xəbərin yoxdur mənim bu hisslərimlə Axtardım necə səni Bakı küçəsində Bilirəm xəbərin yoxdur mənim bu hisslərimlə Axtardım necə Ey bilirəm xəbərin yoxdur mənim bu hisslərimlə Axtardım necə səni Bakı küçəsində Axtardım necə səni Bakı küçəsində Hər vaxtın xeyir. Hər vaxtınız xeyir olsun. Salamlayıram sizi. Necəsən? Əyləşən dəyərli tamaşaçıları, musiqiçiləri və bizi izləyən dəyərli televiziya tamaşaçıları. Deyəsən, yaş öz sözün deyir ha. Artıq yavaş-yavaş tangoya keçirsən. Yox, sadəcə olaraq... 8 idi hamısı. Yox, bu Abuhavadan çoxdandır çıxmışdım, şanson. Və Faiq Süzəddinov çox sağ olsun, bizim gözəl bəstəkarımız, dəyərli bəstəkarımız Faiq Süzəddinov bunu mənim üçün bəstələdi. Sözlərini Sevda xanım yazıb, çox sağ olsun. Aranjmanda Samir Şirinov dostum. Əgər sənə elə gəlirsə ki, Faiq müəllim bunu sənə istədiyindən eləyib, yox. Faiq müəllim onu özünə həmyaşı da axtarırdı. Ona görə belə eləyib. O da ola bilər, o da ola bilər, amma sözlərdə yenə deyirəm, səmmiyyət var sözlərdə. Var, razıyam. Gözəl o sevginin abu havası var. Axtarıram saat, gözləyirəm. Hələ də axtarırsan, bəli, illa da ki, Bakıda problem edir. Deməli, belə sayıram. Saç üslubu dəyişib, saqqal artıb. Yox, saç üslubu dəyişməyib, biraz külək var çöldə, onun görə biraz düzəltmişdim, dağıldı. Onda bilirsən, onda mən belə gəlməliydim də, əslinə qalsa. O da var da. Yox, indi siz ola bilsin qoruyucu... Yox, mən heç nə, mənə heç nə qorumur, yox. Sən ola bilsin, saç düzümünə görə küləyim öz minnətdarlığı bildirmək istəyirsən. Saç düzümünə görə bəli, küləy müəllimə xüsusi minnətdarlıq. Hər dəmin o dəyişikliyi yaxşıdır. Yəni, tamaşaçı da bunu sevmir ki, musiqiçi onu tez-tez izlədikləri bir tanımış bir adam eyni görünsün hər dəfə. Mən sevmirəm bunu. Məsələn, Müasif Mərrəmli. Dəblə də yaxlaşa bilmirəm. Ümumiyyətlə, yəni, dəblə geyinim, bu günləri nə dəbdədirsə, mən ondan istifadə edim. Bu günləri hansı rəng dəbdədir, o rəngdə mütləq mən ya pencəyim, ya şalvarım, ya əhqabım olsun. Bu il bu saç düzümü dəbdədir. Mən o dəblə yaxlaşa bilmirəm. Niyə? Çünki bir də görürsünüz, elə bir şey dəbə gətirirlər ki, onu mən
özümdə yani yaraşdırmıram. Serxan bu sizin bostanınıza atılan daş yeri gəlmiş. Mən elə qulaq asıram. Aha, siz qulaq asın bu dəqiqə. Yani hər an öz zövqü var da. Biz siz, öz zövqü var deyəndə zövqü ya var ya yoxdur o heç. Yani mənim zövqüm belədir. Mənim yani bu istəyim belədir. O demək deyil ki mən kimdəsə gördüyüm hansısa bir gözəl bir paltarı, gözəl bir libası və yaxud gözəl bir statüsümü mən bəyənməyim. Bu belə. Yo, onu mən özümdə yaraşdırmaya bilərəm. Yaxşı. Amma o demək deyil ki mən bəyənmirəm. İkinci isə saqqal. Saqqal da məndə artıb. Hə, çox sıvıram da ona görə də tez. Yaxşı. Üçüncü isə çəki. Artıb. Yo, yo, mümkün deyil. Çəkin, mümkündür. Çəkin. Çəkin artmağı o qeyri-mümkündür. Çünki onun üzün üzərində o qədər əziyyətlər çəkilir ki, yəni mən sənə bu günlərim çox kömək eləməyə çalışacağam ki, çəkin biraz da aşağı. Çünki uşaqlara işlə demirəm, çünki uşaqlar mənim xoşuma gəlir. Qulağınıza orada bəli gəlir bizim komanda mütləq orada hər şey hazırdır. Mənə maraqlı məqamlardan biri. Hansı ölkələrdə olmusan bu aydındır. Hansında olmaq istəyərdin? Amerikada olmamışdı. Mhm. 8 ildir mən nəyə hazırlaşırdım? O 12 saatlıq təyyarədə uçuşu, dözmək ona. Təsəvvür edin, ona mən bir il hazırlaşdım, yəni mənəvi. Və axır ki, mən uçdum özü Murad Dadaşovla bərabər, 2 il bundan öncə neynədik? Dedim, Murad mənə başa saldı, dedi, bəs sən yatmalısan təyyarədə. Çünki səhər saat 7-də samolyot buradan uçur, təyyarə buradan uçur, səhər saat 7-də də ora çatacaq. Dedim, 12 saatdan sonra mən yenə 7-ni görəcəmsə, onda nəyin əməliyəm mən? Səhər saat 7-yə ki, mən yatmadım. Təyyarədə 12 saat yatdım. Təyyarədə 12 saat mən necə yatdım? Təyyarə qalxan kimi yuxuya getdim, təyyarə düşən kimi oyandım. Əla. Və oyandım ki, Murad mənə baxır, sənə halal olsun. Sən bu 12 saatı daş kimi yatmışsan, sən heç stüardəsə də yəni durqucam. Təyyarənin havası düşüb də sənə. Yox, mən onu məcbur elədim özümü. Çünki mən orada başa salırlar ki, sən ayaq olsan, səhər saat 7-də yenə orada ayaq olsan, yox, yəni biraz sənin üçün... Hansı ölkədə olmaq arzusundasın? Hansı ölkədə olmaq istəyərdim, deməli mən... Bilirəm. Yaponiyada istəyirəm olu. Çünki oranın abu havasını nəsə də belə istəyirəm, görüm nə var, nə yox. Orada istəyirəm. Hələ ki oradır. Hələ ki oradır. Hə, hələ ki yaxşı. Oradır. Çox gözəl. Mən bizim bir oyunumuz var və həmin o oyunu səninlə keçirmək istəyirəm. Çox sadə bir oyundur. Yəni, əvvəlcə mən istəyirəm ki, Yaponiya səfər olacaq. Hər şey mümkündür. Hə. Bu 3 konvertdən birini seçməlisən. Əvvəlcə bu ondan başlayırıq. O konverti seçməyəndən nə olacaq? Bəlkə deyəcək. Tələsmə. Zərflərdən birini seç. Yox, siz mənə deyin nə? Mən bilim də bəlkə seç. Hə, yaxşı. Ya mən dedi, ya səndə. Aha, bəxtin gətirdi içərisində 220 volt olanı seçmədin, o vura bilərdi səni. Bu belə. İndi aç onu. Onun üstündəkini oxu. İspaniya. Əla. Çox gözəl. İndi onları ver mənə zəhmət olmasa. Böyük şeylərdə olmuşam. Olmusan. Super. Olmusansa onda mən özüm avtomatik seçirəm İspaniyanı. Oyunumuzun şərtləri çox sadədir. Biz bu dəqiqə həqiqətən İspaniyaya zəng eləyirik. İstənilən nömrəsinə. Zəng eləyir, nə dilində danışacaq? Ay, sağ ol, bütün ləzzət də ondadır. Bu dəqiqə həqiqətən İspaniya zəng eləyirik, istənilən nömrəni yığırıq və 3 dəqiqə ərzində sən həmin o İspanı telefonda saxlamalısan. Nə istəyirsən de, nə istəyirsən danış, hansı dildə istəyirsən danış. Görəcək ki, mən başa düşmürəm, o da mən başa düşmür, dəstəyə yazacaq. Hola deyə bilərsən ən birinci İspaniyada. Neçə dəfə deyim? 3 dəqiqə ərzində. 3 dəqiqə. Como estás? Sonra gəlsən como estás? Ki necəsən? 2 dəqiqədən bir perke. Sonra da bax da İspan dilində mən xahiş edirəm Serxan da sizə kömək eləsin ki 3 dəqiqə ərzində İspanı telefonda saxlaya biləsiniz. Elə şey. Real İspan İspaniyada olmusan, illahdakı olmusan. Olmuşam, amma demək deyir ki, mən ki oran dilini yəni çox asan bir şeydir. Nə var ki ona? Lap ingilis dilində nəsə dedi ginən ona, bir karida sözü deyib, Messi deyib, Ronaldo deyib ginən, Iker Casillas, futbol, bəs Atletico Madrid və s. və ilə axır, Barca, bunların hamısında, no pasaran və s. və belə də istəyənən bildiyim kömək edəyərsən. Sən İspan mahnıları oxuyursan axı. Hədə mahnı oxumaq ola. Kömək edəyərsən. Mahnı oxuyum. İspan dilində. Siftə başda sonrasına baxarıq. 3 dəqiqə olsa qulaq assa problem yoxdur. Yox, mahnı oxuyum da onun İspan dilində. Bir salamlaş da kişi ilə. Bəlkə yaxşı. Ola, i başladım. Və sonra hə, como estás? Das ist yo alman dilidir. Nəsə deyirsən ki, bəs Azərbaycan və nə tərsən ay sol. Çalış onu 3 dəqiqə saxlayasan. Oxuyur da İspanlar da bizdəndir.
Ne tersiniz? Ne tersiniz? Ne tersiniz? Hazırdı. Hola. Hello. ¿Cómo estás? Hola. Danke. ¿Todo bien? Hi. ¿Cómo estás? ¿Todo bien? Do you speak English? ¿Qué estás haciendo? Do you speak English? No, no, no hablo nada. Nada, no hablo nada. Sí. ¿Sprechen Sie Deutsch? ¿Tú de dónde eres? ¿Sprechen Sie Deutsch? No, no hablo, no hablo, no hablo Deutsch, no hablo inglés. Solo español y portugués. Ah, español. Okay. ¿Hablas español? Ya no estás más a mi lado, corazón. No, no. En el no, alma no, solo dejo soledad. Perfecto, perfecto, perfecto. Y si ya no puedo verte, póngame que socorrerte. Es que para hacerme sufrir más. Bravo, siempre fuiste la razón de mi existir. ¿Qué estás diciendo tú? Es que no te entiendo nada. Adorarte por... Bakı, Bakı, Azərbaycan, Bakı, Azərbaycan. Futbol, futbol, Messi. Futbol. Ne? Barcelona, Real Madrid. Sí, sí, Barcelona, Barcelona. Barcelona, halal olsun sənə. Messi, Messi. Messi, Messi. Messi. Messi'ni tanıyırsan. Messi, no, no, no. ¿Qué dices? No te entiendo nada. ¿Qué dices tú? No, no, no. Sen de sabır var ama. Halal olsun sana. Ver bakın oğlum. Alo, ¿qué estás diciendo? Es que no te entiendo esta nada. Esta Estonia... Sözler de yanına... Ha. No... Esto es teras del amor. Vale, vale. Luego hablamos entonces. Yo no puedo hablar ahora mismo, ¿vale? O, onu düz deyir. Onu düz deyir. Ne deyir? Sí, onu sí, düz deyir. Sí, luego hablamos. Chao, chao. Ya no estás más a mi lado, corazón. En el alma solo dejo soledad. Söv, söv, söv. Bağladı telefonu. Super gedirdin. İkinci dəqiqə yarım saxladın onu. Orada bir sənə nə dedi? Ağrısın özüm tərcüm eləmirəm. Dedi səsindən tanıdım Abbas oxşadı. Abbassan. Onu dedi birinci o cümlədir. Perfektodan sonra dedi ki o da. Perfekto, Abbas. Tanıdılar səni, fikir verirsən. Dəqiqə yarım saxlamışdı o. Amma sən yəni mədəniyyəti gördün də. Yəni, o dinlədi, başa düşməsə də bildi ki, ələ salırıq onu, bilmir ələ salmırıq onu. Sən onu yenə qulaq astı mənim xətirimə dəyməmək üçün. Çox sağ olsun. Mən onu tapacam İspaniyada. Mütləq. Ona bir çox sağ ol, çox bir merci, bonjour deyəcəm ona. Hə, danke də deyə bilərsən. Problem yoxdur. Baba belə, amma hər halda dəqiqə yarım saxladın İspanı telefonda. Əsas odur Barcelonalı idi. Hə. O onu sağ olsun. Sağ olsun. Düzdür, mənim düşməndir belə çıxır. Eyb yox, mən Real Madrid deyəm. Amma eyb yox, hər halda problem yoxdur. No, dəqiqə yarım saxladın fakt İspanı telefonda. Of, su bastı məni. Və şurasında da ki, məhz həqiqətən o dəqiqə yarım saxlamaq biz yavaş-yavaş siyahını aparırıq. Misal üçün, bizdə artıq ikinci qonaqsa birinci qonaq oldu Rəhim. Rəhim bir, harcısa bir 25-26 saniyə saxlaya bilmişdi. Nə, hansı qonu, nədir? Almanı. Oş, Rəhim Alman. Alınmır, heç cürə gəlmir. Amma fakt hər halda belə-belə olur. Və indi keçirik bir dənə reklamlara. Reklamlardan sonra isə yenə nə baş verəcək, deməyəcəm. Getdi. Lasciatemi cantare con la chitarra in mano. Lasciatemi cantare la canzone piano piano. Lasciatemi cantare perché ne sono fiero. Sono un italiano. Italiano vero. Домик имел и холсты, небо загрустив наклонилось, в сумерки укутав дома. Abbas, düzdür, mən niyə görə, əbəs yerə soruşmadım ki, çox ölkədə olmuşsan, hansı ölkənin vətəndaşları ilə daha rahat idi sənə söhbət eləmək, ünsiyyət qurmaq? Bizi kimi istiqanlı biraz çətin tapılır, çünki hər ölkənin öz mədəniyyəti var, hər ölkənin özündən məxsus belə maraqlı
özlərini aparmaqları var. Məsəl üçün İtaliyada olanda orada çox maraqlı bir şeylərlə rastlaşırdım. Məsəl üçün yolu keçəndə avtomobillər orada yol vermir. Yəni yol keçənə yol vermir. Hətta maşın siqnalını basır ki, görmürsən hara gedirsən sən. O təbii bunu İtalyan dilində deyir. İtalyan dilində də, yəni onu başa düşdüm yəni. Məsəl üçün fransızlarda biraz belə siz nədir? Başqa ölkənin millətlərinə diqqət verməmək, öz dilində nəsə soruşdunsa canla başla sənə cavab verər. Fransız dili. Hə. Məsəl üçün almanlar gələk yarım santı belə məsafən olsun ondan ki, eşidəsən nə danışır. Səsləri hamısı içəridir. Qəti qışqırmaz, qəti sən oradan bura, ha, belə olmaz. Yəni, onların da mədəniyyətində bəzi bir şeylər var ki, xoşuma gəlmədi. Aha. Onu da indi burada demək olmaz. Nəysə, Türkiyədə, indi məlum məsələdir ki, dilimizi bilirik. Özümüzdəkilərdir. Sonra... Amerikalılar. Bax, ora mənim xoşuma gəldi. Ora mənim xoşuma gəldi nəyi? Tanıdı səni, tanımadı, dilini bildi, bilmədi. Adi mən aeroporta gəldi, aeroporta təyyarədən inəndən sonra birinci pasport kontrolə yaxınlaşdı. Orada mən pasportumu götürdülər, məndən heç nə soruşmadı. Murad Dadaşov dedi ki, bəs mən Azərbaycanda məşhur müğənniyəm, o yan bu yan. Hə, mən də dedim ki, Murad Dadaşov məşhur aparıcıdır. Hə, mən pasportuma baxdı, biz onun qarşısındakı kompüteri görmürdük. Aha. O, sən demək, girib YouTube-a mənim adımı, soyadımı yazıb və YouTube-da mənim bir mahnımı qulaqlayıb, qulaqcıqları da qoyub qulağına belə eləyir. Və bu aeroportda baş verir. Kompüteri mənə tərəf deyir, sən oxuyursan bunu. Belə üzümə baxar, deyir, yoxdur, oradan da sənsən. Çox gözəl mahnımda peçadını vurduk, keçdik biçə. Amma məsəl üçün mən Londonda olanı, 4 saat mənə orada saxladılar. Birinci səfər Londona getdim, o da 11 sentyabrdan 3 gün sonra, 4 gün sonra. 11 sentyabr Amerikada o olaylardan sonra mən də saqqallı klipimi çəkməyə getmişdim. Damma Vaqif Gərəzədən mahnısını olan. Mən də saqqalda, saçım da uzun, belə bir sizinlə biraz... Əsli 11 sentyabr. Mən 4 saat aeroportda saxladılar. 4 saatdan sonra buradan Mədəniyyət Turizm Nazirliyindən məktub gəlindən sonra mən müğənniyəm, Azərbaycandan gəlmişəm klip çəkməyə. Hə, bağışlayın, buyurun, kəsin. Bağışlayın, 4 saat mən orada saxlayıblar, heç nədən. Bəxtin gətirdim. Yəni, hər ölkədə belə maraqlı bir şeylər gördüm. Bir dənə yeganə Amerikada, yəni bu mənim yanımda qaldı. Çox belə mənə xoş oldu da, çox mənə ləzzət elədi. O demək deyil ki, yəni mən girdilər mahnıma baxdılar. Sadəcə o yoxladı. Heç o mahnından qabaq bizi gülər üzdən qarşıladı, xoş gəlmişsiniz, yəni ingilis dilində. Yəni, welcome. Hə. Onu da dedi. Yaxşı, bu da belə. Abbas, repertuarda Azərbaycan mahnıları, sonra... Urus mahnıları, sonra Türk mahnıları, İtalyan mahnıları, İspan mahnıları, sonra nə qaldı? Burkina Faso'nun bir iki dənə xalq mahnısı var. Yox, oxumuram, o vaxtları oxuyurdum. Şu da, bəs də da. Onu da belə eləyəyim. Bir də Gürcü dilində. Əla. Mən ən asan bir variant təklif edirəm sənə. Alla Pugaçova. O mahlayla böyümüşük də. Hə, Alla Pugaçova heç də. Çıxırsan mərkəzə, Alla Pugaçova mahnısı gedir. Yalnız və yalnız imitasiya lazımdır. Milyon alıq roz. Həmin imitasiyadan sonra mənim üstünə çox böyük bir yük düşür. Mən də bir başqa bir müğənni imitasiya eləməliyəm. Doğrudan? Hə. Səndə yenə də asandır Alla Pugaçova. Sözləri var mı? Sözləri də var, bəli. Milyon alıq rozun sözlərini sən istəyirsən. O da yenə belə biraz... Buyur. Жил был художник один, домик имел и холсты, но он актрису любил. Что любил цветы, он тогда продал свой дом, продал картины и кровь, и на все деньги купил целое море цветов. Миллион, миллион, миллион алых
жизнь для тебя превратит в цветы. Миллиона, миллиона, миллион алых роз. Из окна, из окна, из окна видишь ты. Кто влюблен, кто влюблен, кто влюблен и всерьез. Свою жизнь для тебя превратит в цветы. Alındı. İndi səndə mən əslində qalsa buyur əyləş. Ən asandını bəlkə də özümə seçmişəm. Yaduva gələr. Bir Alsu var idi. Ayso, bax həmin o Alsun mahnısını indi imitasiyası müəlləməliyəm. Məndə nəcranlı. Ən məşhur mahnısı var idi. Prosto nastupila zima. Zimni son. Zimni son, bax odur. Звезды поднимаются выше. Свет уже не сводит с ума. Если ты меня не услышишь, значит, наступила зима. Небо, загрустив, наклонилось в сумерки укутав дома. Больше ничего не случилось, просто наступила зима. Когда ты мне приснился, я все придумала сама. На землю тихо опустилась зима, зима. Я для тебя не погасила свет в одиноком окне. Как жаль, что это все приснилось. Belə, hər halda o ən əsas məqamları özüm üçün aydınlaşdırdım. İnşallah yenə də qonaq olanda bir-iki dili öyrəl, çünki gələn dəfə qonaq olanda hansı ölkə düşəcək mən deyə bilmərəm. Gələn səbəbə ki, mən indi Kitay dilində danışdım. Yox, mən çalışacağam sənin üçün ya Yaponiya olsun, ya da Afrika ölkələrindən biri. Asandır. Afrika çox asandır. Hə, həddən artıq. Orada ümumiyyətlə də orada hələ bizim dillərə yaxın dillər var da, məsəl üçün onlar bizdən öyrənirlər danışmağı. Ona görə Mozambikdir, Zairdir, Əlcəzairdir və s. və ilaxır Nigeriya. Məsləhət görərdim ki, o dillərə hə öyrənəsən. Abbas, daha bir öz ifandan istəyirəm. Olsun da bu yeni bəstələdiyim ikimiz mahnısıdır. Hı hı. Hərdən bir dəndə mənə də belə gəlir. Gəlir də. İkimiz adlanır. Onu oxuyum. Aranjmanı dostum Canır Təpəcik. Mənim İstanbulda yaşayan dostum və çox gözəl aranjmançı. Klarneti də Hüsnü Şənləndirici çalıb. Aha. Çox sağ olsunlar. Əhsən. Deyəsən oxumuşdum siz də bu verilişlərdən qabaq. Keçən mövsüm. Olub, hə. Olub. Hə. Buyur. Oxuyaq da. Buyur.
yere. Tekçe ikimize yazılan söz bu manada. Bana bak, görsene nelerimi söyleyirem. Tekçe ikimize yazılan söz bu manada. Bu yalnız senin için sevgilim. Sen bana yok deme gel bilim. Seninle bu hayatı bir gezelim. Tekçe ikimiz sevgilim. Bu yalnız senin için sevgilim. Sen bana yok deme gel bilim. Seninle bu hayatı bir gezelim. Tekçe ikimiz sevgilim, sevgilim. Abbas Bağrov bugün bizim stüdyomuzun qonağıydı. Mən çox sağ olun. Minnətdaram sənə bugün gəldiyinə görə. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. İspanlarla olan söhbətin öz gələndir. Mən söz verirəm, gələn səfərə heç olmasa bir 10 cümlə öyrənəcəm, çünki indi istərsə məhz həm də başa salım ki, Azərbaycandan sizi Yapon narahat edirik. Yapon dilində. Hələ Yapon dilində. Hə? Yapon, hazıra Yapon dilin, Çin dilin, hazıracından və Afrikan dillərindən birini hazırla. Məsəl üçün. Suaxili var onlarda, çox nadir dillərdən gedim biridir. Gedim, kimdən örgənim o dili? İnternet. Yaxşı, mən gedim örgənim. Hə, örgən, vaxt itirməz. Siz də salamat qalın, sağ olun. Uğurlar. Sağ olun. Abbas Bağrov. Mən dəqiq bilirəm ki, birazdan bizim verilişlərə baxandan sonra müğənnilərin hamısı başlayacaq dillər öyrənməyə. Çünki onlar bilmirlər ki, hər dəfə hansını dəvət edəcəm və hansına hansı ölkə düşə bilər. Ona görə hamısı çalışacaq ki, hər dildən bir 15-20 cümləni əzbərləsin ki, problem deyil. 6-7 əsas dil vardı, onları bilsələr. Yeri gəlmişəm, ingilis, ispan, italyan, alman, fransız, rusu bilirik, türkü bilirik. Və salam. Bu 5 əsas dildə bir 20 cümlə müğənnilərin diqqətinə öyrənin ki, sonra qonaq gələndə bir minimum 3 dəqiqə hansısa bir abonenti əks tərəfdə saxlaya bilər telefonda. Hədiyyəmiz var. Mən başqa işləyəm. Nədir? Hələ ki demirəm. O ki, qaldı bizim minnətdarlığımıza. Çox sağ olun. Biz təşəkkür edirik. O, Keyfi Dəm qrupu. Xüsusi minnətdarlıqlar sənə də uğurlar. Çox sağ olun. FMS Model Agentliyi və Seyirxan minnətdarıq sizə çox sağ olun. Bugün gəldiyinizə görə Allah can sağlığı versin. Uğurlar işlərinizdə. Uşaqlara hərdən bir çörək vermək lazımdır. Və təbii ki, Sulduz Ustuya
saç düzümünə görə xüsusi minnətdarlıq İbrahim Paşa Xəlilov 71 yox, drop 71 ünvanında işləyir və məsləhət görərdim ki, ora bir geyə bir saç uza əl gəzdirəsiniz və Elatusa xüsusi minnətdarlıqlar. Əl həqiqətən də super kostyumlar istəyirsinizsə, Elatusa bir baş çəkin. O işi qaldı bizim özümüzə. Ötən mövsümdən fərqli olaraq bu dəfə artıq demək istəyirəm ki, sabahınız xeyrə açılsın. Bir vaxt gecəniz xeyrə və geyiniz xeyrə qarşı olsun. Salamat qalın. Əsası odur.